Şu 2022-ci ilin mədəniyyət paytaxtı elan edilə bilər. Bu təkliflə Türk dili dövlətlərinin əməkdaşlıq şurasının baş katibi Bağdad Amrev çıxış edib. O deyib ki, bu tədbirlər Şuşanın bütün türk və islam dünyası üçün böyük mədəni əhəmiyyətini vurğuluyor. 2022-ci ildə Şuşada 20-yə yaxın mədəni tədbir keçirilə bilər. Bağdad Amrayev o vaxta qədər Şuşanın bu çərçivədə bərpulunacağına, öz əvvəlki simasını alacağına da əmin olduğum bildirib. İşğaldan azad olunmuş ərazilərin və tarixi mədəni abidələrin bərpa işlərinin davam etdiyini deyən Mədəniyyət Naziri Anar Kərmov isə bildirir ki, bu prosesə həm Mədəniyyət Nazirliyi, həm də beynəlxalq təşkilatlar cəlb olunub. Türksu ilə çox ətraflı müzakirələr oludu. Sözün doğrusu daha çox Şuşanın mədəniyyət paytaxtı elan olunması kontekstində, bərpa kontekstində konkret Şuşa ilə bağlı biz e, hər hansı bir müzakirələr aparmırdı. Amma ümumiyyətlə ə, Azərbaycanın işğaldan azad edilmiş ə, rayonlarında bərpada mədəni tarix abidələrimizin bərpanısında Türksoy və Türk ə, Şurası aktiv ə, fəaliyyət göstərmək istəyir, dəstək göstərmək istəyir. Eyni zamanda bilirsiniz ki, Azərbaycanda ə, deməli yerləşən Türk Beynaxalq Türk ə, Mədəniyyəti və Əlsi Fondu da ə, bu məsələlərdə çox ə, deməli ə, bizə dəstək göstərmək istəyi çox maraqlıdır Azərbaycanla işləməyə. Amma konkret olaraq Şuşada hər hansı bir abidələrin bərpası hələ çox erkəndir bunu deməyə. Biz bunların monitorinqini aparıb inventarlaşdırmasını bitirəndən sonra bərpa strategiyası üzərində çalışırıq. Onu Ə, tamamlayandan sonra biz hər hansı bir təşkilatla, beynəlxalq təşkilatla ya da xarici ə, ekspertlərlə işləməyimizi bildirəcək. Qeyd edək ki, azad olunmuş ərazilərdə 70-ə yaxın məscid dağıdılıb. Muzeylər qarət edilib. Bütün sosial infrastruktur məhv edilib. Qarabağın mərkəzi olan Şuşa şəhəri də dağıntılara məruz qalıb. Proseslər bitdikdən sonra Şuşa öz təbiətinə, tarixi mədəni abidələrinə görə nə inki Azərbaycan Eyni zamanda bütün regionun mədəni paytaxtına çevriləcək.